Fevralın 9-unda keçiriləcək parlament seçkilərinə Avropa Şurasından və ATƏT-dən Azərbaycana 400-ə yaxın müşahidəçi gələcək. Onları izləməyə, onlara qiymət verməyə. Bu, həddindən artıq böyük bir rəqəmdir. Tamamilə yetərlidir ki, seçki prosesinə bütövlükdə qiymət verilsin, obyektiv qiymət verilsin. Özdə ki, bu heyətin əksəriyyəti peşəkarlardan ibarət olacaq, xüsusi təlim keçmiş peşəkarlardan ibarət olacaq. Və niyə görə məhz bu iki təşkilat? Çünki ATƏT və Avropa Şurasının Azərbaycan üzvüdür. Bugün daha bir yaxşı məlumat yayıldı. Avropa Parlamenti müşahidəçi göndərməyəcək. Bu da yaxşıdır ona görə ki, əvvəllər Avropa Parlamenti kiçik heyətlər göndərirdi müşahidə üçün. Lakin bununla yanaşı bir neçə Avropa Parlamentinin deputatını Azərbaycan hakimiyyəti ələ alırdı və bütün gün onları telekanallarda göstərirdi və beləliklə də insanları çaşdırırdı. O baxımdan indi Avropa Parlamentinin qərar verməsi ki, biz ümumiyyətlə bu seçkini müşahidə etmirik. Bu, Azərbaycanda seçki müşahidəçiliyin keyfiyyətini ancaq artıracaq. Təkrar edirəm, 400 nəfər ATƏT-in və Avropa Şurasının müşahidəçisi kifayət edir bu parlament seçkilərinə tam keyfiyyətli, obyektiv qiymət verməkdən ötürü. Və bugünkü xəbər, yəni Avropa Parlamentinin bura müşahidəçi göndərməməsi xəbəri olduqca doğru, olduqca yaxşı xəbərdir və doğru qərardır Avropa Parlamenti tərəfindən.